hər bir ailənin xoş ya naxış, xoşbəx ya bədbəx günləri olur. Tolstoy yazırdı ki, bütün xoşbəx dairələr bir-birinə oxşayır. Amma bütün bədbəxt ailələrin hərəsinin özünə məxsus bədbəxlikləri var. Barəsində söhbət açacağımız Mirişovlar ailəsi də məhz özünə məxsus bədbəxliyi olan ailələrdəndir. İstintaqımız bədbəx Mirişovlar ailəsinin izi ilə davam edir. Zeynəb, əzizim. Burda Gəncə türməsində fikrim ancaq sənin yanındadır. Bu gün həyatı gərək eləmiy idi. Ancaq artıq keçdi. Daha çıxmağma az qalıb. İnşallah burdan çıxan kimi toy eləyərik. Sən bir zəmnəni gözlə, yaxşıma. Əlman həbsxanasında olduğu vaxtda, demək olar hər ay rayonda yaşayən nişanlısı Zeynəbə bax belə məzmununda məktub yazır, çıxandan sonra gözəl ailələrin olacağını deyir. Ay dolandı ilə ötdü. Əhlıman Əfşəndən çıxıb rayona qayıtdı. Əhlımanla Zeynəb ailə qurdular. Belə həmin il qızları doğuldu. Adını Samirə qoydular. Ardınca Elnay, Rəhimə, Aygün. Cəmi 6 uşaq. Qohumların, qonşuların, tanış bilişlərinin dediklərinə görə Əhlıman ailəsini dolandırmaq üçün özünü oda közə vurur. Arvadı uşaqları az qalmasınlar deyə hər cür ağrılı işlərin altına girmiş onu xoşbaxt ata hesab eləməy olardı. Bəziləri ona az qara pəsa da aparırdılar. 1993-cü il. Qarabağda ağır döyüşlər gedir. Sir deyil ki, Azərbaycanda elə bir ailə yox idi ki, bu döyüşlərə qatılmasın. Mirişovlar ailəsi də istisna deyildi. Mirişov Elnay Qarabağ'a döyüşə getmişdi. Atası Ələman kişi ondan çox narahat idi. Çox təhlükəli, xoş məsəli yesən. Komandirləri dilətut, onu evə buraxsınlar. Şəkilərə yalvar yaxar elə. Deyir ki, uşağı 2 dəfə yaralayıblar, daha bəsdir. Onun nə canı var axı, qoy evə gəlsin. Əşidirsən, gələndə oğlumu da gətir. O dərzisiz evə qaytma, mən deyənləri eliyərsən. Hə. Eynən Çıxıd Zinin məşhur əskər atası filmində olduğu kimi. Elə bizim istintağın ilqc aparıcısı Orxan Fikrat oğlu nun ssenari əsasında Ramiz Əzizbəyrinin rejisoru olduğu Yalan filmində də ata Qarabağda döyüşən oğlu ilə görüşmək, sovqat vermək üçün onun arxasına gedir. Yeyn uşaqlar, yeyn. Naş olsun. Vasifin anası bir şey. 2 gündür kəşfiyyatdadır. İndilər də gələ çıxar. <laughs> Deyəsəm arma. Askerlikdə de uşaqlara hər şey verirlər. Yoq, ənaçı ana. Bir gün Əhləmanın da oğlu ilə görüşmək üçün Qarabağə getdi deyilir. Aradan bir müddət keçir, oğlu ilə görüşməyə gedən Əhləmandan xəbər çıxmır. Yoldaşı Zeynəb soruşanlara deyir ki, o gedən gedib, bir xəbər yoxdur. Həm də düşünür ki, yəqin əskər atası, Əhləmandan da eynən güclü əskər atası kimi oğlunu axtara-axtara özü də döyüşlərə girib. Əhləmanın oğlunun dalınca da Qara Bağa getməyindən xeyl müddət keçsə də ondan xəbər yox idi. Bu arada Rusiyada yaşayan qardaşı Azərbaycana gəlir, onun harda olduğunu soruşur. Eyni cavab alan qardaş Qara Bağa gedib ayrı-ayrı rayonlara axtarır, nəhayət qardaşı oğlu Elmayı tapır. Əskər oğlu deyir ki, atasını görməyib. Harda olduğundan da xəbər yoxdur. Həmi Körpəşman rayonuna qayıdır. Oradan da təzədən Rusiyaya yollanır. Əhləman soraqsız yoxa çıxmışdı. Ailmanın yoxa çıxmağından bir neçə il ötmüşdü. Ailə başçısının Rusiyada yaşayan qardaşı yenə rayona gəlir və qardaşından hələ də xəbər olmadığını bilib, ərizə ilə prokurorluğa müraciət edir. Adətən itkin düşmüşlər barədə prokurorluğa ərizə daxil olarkən, ərizə polis şöbəsinə göndərilir. Orada təhqiqat aparılaraq itkin düşən barədə axtarış işi aparılır. Hələ 70-ci illərin əvvəllərində SSR Baş Prokuroru və SSR Daxili İşlər Nazirinin birgə bir tövçə məktubu var idi. Tövçəmə, əmr yox, tövçə məktubu var idi ki, belə hallarda, itkin düşməndə cinayət işi başlansın. Lakin sonradan bu Qarabaşovun <coughs> belə deyək, hüquq mühafizə işinin səfirlətmək qərarlarından məlum qərarından sonra yenə həmin ünvandan göstəriş məktubu gəldi ki, bu cür arzələr, müraciətlər, belə faxlar göndərilirdi daখিল işlər orqanlarına axtarışa açılması üçün. Ancaq prokuror belə eləmir. Ərizənin yoxlanmasını müavinə tapşırır. Əskərov Adil İskəndərov oğlub, Ağzəbəd rayonunda anadan olub. Bakı Dövlət Universitetinin Hüquq fakültəsini bitirib. Sankt-Peterburq Universitetində Hüquq fakültəsində təkmilləşdirmə kursunu keçib. Uzun illər respublikanın bir çox rayonlarında prokuror işləyib. Sonralar respublika prokurorluğunda çalışıb. Hazırda təqaüddədir. Bələri ilə rayon prokuroru Adil Əskərov Əhrmanın qardaşından daxil olan ərizənin yoxlanılmasını müavinə tapşırır və prosesi tam şəkildə öz nəzarətinə götürür. Ərizə, qardaşın dedikləri götür-göy olundandan sonra onda şübhə yaranır və fakta görə cinayət işi başlatmağı qərar alır. Burda <coughs> prokurorun Adil Əsgərov. Mən prokuror vəzifədir. Peşəkarlıq demək isteməzdim. Əslında müdirçülüyü ondan ibarətdir ki, həmin vətəndaşın ərizəsini əməliyyat işi açmaq üçün rəctişlər şöbəsi ilə göndərməyib, özünəzarətinə götürür və cinayət işi başlığıb. Bunu yalnız yüksək savada, özünə güvənən, ağidəli və ən əsası nüfuzlu prokuror eləyə bilərdi. Bundan sonra təcrübəli prokuror ilkin təhqiqat nəticəsinə əsaslanaraq cinayət məcəlləsinin 95-ci maddəsi ilə cinayət işinin başlamasını və istintaqın aparılmasını bacarıqlı müstəntiq Nəsrullah Mirzəyevə həvalə edir. Beş il əvvəl itkin düşmüş əhləmanın arvadı və qızları istintaqa dəvət edilir, sorğular başlayır. Bundan sonra beş il əvvəl bu ailədə hansı hadisələrin baş verdiyi hamını şoka salır. Nələr baş verdiyini bizim də bilməyimiz üçün gərək beş il əvvələ qayıdaq. Dəyədimiz kimi əhləman həbsxanadan çıxır və sevdiyi qızla Zeynəb ilə ailə qurur. Bu nikahdan Gövrətları dünyaya gəlir xanardan normal halət təəssüratı bağışlayan milişovlarda sən demə heç də hər şey normal mənzərədə deyilmiş. Əhlman əvvəllər də içki içən idi. Ancaq istintaq zamanı məlum olur ki, 1992-93-cü illərdən sonra elə bir nəyin sıx xiffətini çəkir. Ümumiyyətlə içkidən ayrılmırmış. Səbəbi çox axtarmağa ehtiyac qalmır. Məsələ ailə məsələsi imiş. İstintaq materiallarından məlum olur ki, Əhlmanın dərdi çəkiləsi dərdi olmayıb. Əvvəlcə şübhələnib, sonradan isə tam əmin olub ki, Arvadi Zeynəb və qızı Samirə düzgün həyat tərzi keçirirlər. Kişilərdə ovçu psixologiyası olur. Kişilər istədilə istəməz, istənilən bir halda, zəif xarakterli də olsa, digər bir hal olsa da, belə kişilik qüruru bəzən insanların özünə yönələ bilər, hətta özünü intihar edə bilər. Həmin o adamın spirit içkilərlən alüdətçi olması özünü intihar kimi bir şeydir. Yəni özünü şəxsiyyətini itmiş hesab edir və özünü alüdə edir spiritə istinatıq materialından Milişovlar ailəsində baş verənlərlə bağlı şahid ifadələrinə diqqət eləyir. Qonşu Gülsin Məmmədova deyir. Bir dəfə Əhlimanın böyük qızı Samirə Qəceyevə gec gəlmişdi. Kişi şəhəri, yaxın kəndlər bir-birinə vurdu. Qızı tapmadı. Axırda çarəsi kəsildi, gözləmək qərarına gəldi. Başqa əlindən nə gəlirdi axı? Heç kimə heç nə deyə bilmirdi qızına inanmayan hansı ata bu dərdini kiməsə deyər. Samireyə bir neçə gündən sonra qayıtdı. Atasının sövhüşlərinə məhəl qoymurdu. Dərd ondaydı ki, Zeynəb də qızını havadarlıq eliyirdi. Əcəb eliyib deyib əhlimanı alçaldırdı. Əhliman qışqırır, arvadını, qızını vurur. Axırda nailaç qalıb yenə içki içirdi və həmin bu ailə münaqişələrində. Əgər sosial normalara tabe olmama, yaranırsa yüngül həyat tərzini seçmək, deyək ki, mərhumiyyət çərçivəsində yaşanmış bir adam, orada biz izləsək görəcəyik ki, ayna başçısı övladlarını çətinliklə dolandırırdı. E, yəni e, o qeyd olunduğu kimi, hətta göstərildiyi kimi dişi ilə dırnağının çörəq qazanmaqla dolanırdı. Amma bəzən e, övladlar içərisində həmişə əxlaq normalarına uymayan övladlar olur. Onlar yüngül yaşamaq üçün, yüngül həyat tərzi seçmək üçün, daha çox qazanmaq üçün meyllənə bilirlər. Əgər bu halda meyllənir ki, ailə başçılarından biri onlara dəstək olur. Bəzən atanı susdurur ki, sən kimsən? Məlum olur ki, ailə bədbəxt ailəymiş. Poçğunluğa sürülən qız. Məsuliyyətsiz və tamaşaçı ana. Bayrana dağıtmaq istəmir, ancaq onu doğru yola da qaytarmağa gücü, cəsarəti çatmayan, iradəsiz, üstəlik araq düşkünü olan ata. Digər uşaqlar onlara baxıb nümayə götürüldülər. Deməli burada yaşamaq əsl cəhənnəm əzabı imiş. İnsanın xarakterinin zəifliyi, insanın kişi olaraq, ailə başçısı olaraq kəserinin az olması, qadının dominantlıq olması bir çox hallarda ailə münaqişələri yaradır. Qonşu Gülsün Məmmədova deyir. Əhliman ailəsinin sirrini qardaşına, bacısına açırdı. Amma çox şey gizlədirdi. Ösünün qardaş arvadına dediyi kimi, bir namusluğu götürə bilmirdi. Ailəsindən ayrılmağa, kiçik uşaqlarını başsız qoymağa da cürəti çatmırdı. Bir-iki ay yaşı çıxmaq şərtilən heç kəs ilə dostluq eləməzdi. Nə qonaq gətirdi, nə də evə adam çağırırdı. Həm ailənin dırnaq arası dostluğu, dırnaq arası sırdaşları var idi. Onlar da əhlimanla yox, Zeynəf və qızları ilə yaxınlıq eləyirdilər. Ayranın birə sirdaşlarından biri də Ceyhun Gözəlov idi. Ceyhun 1993-cü ilin avqustunda rəsmi qaydada nikah bağlamış, toyu 4 ay yarımından sonra 1994-cü ilin yanvarında olmuşdu. Ancaq toy gecəsi bə gözlənilmədən yoxa çıxır. Qohumları soraqlaşıb gedib Ceyhunu tapmışdılar. Bilirsiniz harda? Təəccüblənməyin. Zeynəbim evində Samirənin yanında. Rusiyaya getmiş əhlmanın rayonunda olmadığından istifadə edən Zeynəb və Samirə Ceyhunu öz evlərinə gətiriblərmiş. Ceyhun həmin gün evinə qayıtsa da Samirədən ayrılmamışdı. Zeynəb də lazım olanda məsləhətlərini ondan alırmış. Ailənin, daha doğrusu Zeynəbın və qızlarının ikinci yaxın adamı Tahir Babayev adlı yeniyetmə idi. Tahir Mirişovların ikinci qızı Rəhiməni sevdiyini ona bildirmişdi. Bundan xəbər tutan Zeynəb nəyin bahası olursa olsun qızını ona verməyə çalışırmış. Onu harda ahtarsan onların evində taparmışlar. Tahirin ailəsi onu nə qədər bu yoldan çəkindirməyə çalışsalar da bir nəticəsi olmur. Artıq yeniyetmə Tahir də Zeynəbə turna düşüb. Ferrari ilə bir işovlar ailəsində baş verənlərdən xəbərdar olduq. Oğul Elnay əskərliyə gedəndən sonra evdə vəziyyət daha da gərginləşir. İçkiyə qurşanmış zavallı ata və daha da azğınlaşmış ana və qızları. Bu qalmaqarlardan yaxa qurtarmaq, öz ğaləmində rahat yaşamaq və öz təbiri ilə desək gün görmək istəyən Zeynəbin ağlına müthiş bir fikir gəlir. Bəhmanı öldürmək. Mövcud hadisə ilə bağlımayan, amma detalları təhlil eləməmişdən qabaq Burda qətlin və cinayətin psixologiyası var. Ümumilikdə götürəndə bütün e, qanun pozuntuları cinayətdir, lakin qətil deyil. Cinayətdə də, qətildə də ehtiyatsızlıqdan da törənə bilər, lakin cinayət, e, qətildə cinayətdən fərqli olaraq niyyətli məqsəd, planlı məqsəd güdür və e, digər detallardan ən önündə gedən və insanların fikir vermədikləri mane olma var. Kimsə mənə mane olur, niyyətimə, məqsədimə, yaşayışıma. Həmin halda dərhal qətləyə yönəlir. Zeynəb birinci garancı kürəkən Ceyhunla məsləhətləşir. Ceyhun razılaşır. Bu vəzifə kimi yerinə yetirməli idi. Bu baxımdan çox düşünmək lazım gəlmir. Planın icrası üçün Qızı Rəhimənin dərdindən dəli olan beynini qan yenitmə tahirdən başqa adam yox idi. Zeynəb çəkinmədən Tahirlə danışır. Bəlkədən boşuna çıxmamış bu yenitmənin onun sözünü əməl edəcəyinə əmin idi. Belə olur. Tahir razılaşır. Təxminən bir aydan sonra Samirənin əlindən necə digərlər dığınğ arası yeni xəta çıxır. Evdə gecələnir. Yenə yəni, eyni şeylər təkrarlanır. Əhliman qışqırır, qızını, arvadını söyür, döyür, onlar da ona cavab qaytarırlar. Sərxoşata otağa keçir və yatır. Biraz keçmiş Tahir dostları ilə yem istidəndən sonra sərxoş halda olarə gəlir. Zəhnədin, də Samirənin arına onun həyatını qəsd etmək, onu planlaşdıraraq ölümünə səbəb olmaq. Və orada qeyd olunur ki, göstərilir ki, ailə başçısı içkili vəziyyətdə evdə uzanmış bir halda bunu növbəti qızın, digər bir qızın sevgilisi vasitəsilə öldürmək. Əslində içkili bir halda olan insanları çox e, fiziki cəhtdən zəif insanlar də qətliyyə yetirə bilər. Amma həmin o xanım digər bir insanla, o qızın e, sevgilisini öldürməyi, digər bir insana özünə şərik edərək onu dilə gödə yetmək niyyəti durur. Düzdür, onlar onu izah etməsələr də belə. Belə hallar özlərinin havada axtarırlar. Yəni o bunun yanında dilə gödə yolsu. Əhliman bir gün qabaq ova çıxıb bir neçə çöl quşu vurmuşdur. Qətli hadisəsindən sonra Zeynəb, qızı Samirə bir də Tahir ev sahibinin şışarlarından xəbap çəkillər. Səhərə qədər oturub yeyib içillər. Hətta əhlimanın sevdiyi bir mahnını da manitofonda səsləndirib rəqs eləyirlər. əslində materiallarında bəzi məqam, məqamda göstərilir ki, e, ayılanın başçısını qətilə yetirəndən sonra, qətilə yetirib, vəhşicəsinə, müştərək olaraq, birləşərək qətilə yetirib, yetirəndən sonra bunlar içki məclisləri, yemək, içmək məclisləri qruplar. Əslində bu sevinmək deyil. Yəni biz mənliyədən qurtulduq deyə deyil. Baxın, e, normal halda insanlar cinayət ödəyərkən, normal psixikaya məxsus olan insanlar cinayət ödəyərkən, onlar daha alternativ rollar oynayırlar. Yazıq həddə gəlirlər, yas saxlayırlar, e, guya ki bunlar daha çox təsirləniblər bu hadisədən. Lakin e, yemək içmək məclisləri qurmaqla, deyək ki, qətlə yetirməyiblər, ata oğlunu danız Qarabağ'a gedib. Bu da axı əyləncəli bir xarakter deyil. Bu normal psixikaya aid olan insanlar deyil. Normal psixikaya, özünə tənqidi münasibət, cəmiyyət normalarına əməl etməyə şəxsiyyət kimi formalaşan insanlar bu cür xarakterli qallara yol verə bilməzlər. Qatil olub, doğmasını öldürəndən sonra, təkər içində onu dırnaq arası dəhn edəndən sonrasına, o adam yem vəhşilər kimi şadyanalıq eləmək, yeyib içmək, sərsün gedib toyda oynamaq, bunlar tükürpədicı məsələlərdir. Səhr Ceyhun olara gələndə Tahirlə Zeynəbi piləkəndəki qan ləkələrini təmizləyən görür və hər şeyi başa düşür. Ancaq heç kimə heç nə demərəm sözünü verir. Ham razılaşır ki, Əhləman soruşanlara bir cavab veriləcək. Əhləman Qaraqabğda döyüşən oğlunu görmək üçün onun yanına gedib nə vaxt qaydadacağı bilinmir. Rayon prokuroru Adil Əskərov deyir ki, Əhləmanın narvadı və qızları ilə söhbətləri gərgin keçsə də, uzun müddət davam eləmir. Hələlik konkret faktlar olmadığına görə, prokuror həmin söhbətlərdə psixoloji məqamlara daha çox diqqət yetirir. Onları səmimi etrafın hökmən nəzərə alınacağına inandırmağa çalışır. Çox keçmir ki, onlar Əhləmanı öldürdüklərini boyunlarına alırlar. Adil müəllimin də prokurorun da müstəntiqin də məharətini mən bunda görürəm ki, şahidlərlə iş şairlərlə iş özü yuyu ədəbiyyatında da göstərilir, təcrübədə də. Ən əsas aparıcı prinsipi inandırma metodudur. Bax bu inandırma metodundan hələ hələ müqəssər yoxdur. Yüksək səviyyədə istifadə edərək müqəssərləri belə deyək də etirafına nail olub. Etiraf da belə bir dem var, sübutların şahididir. Əlbəttə, cinayətkarın etirafı vacib şərtdir, mühüm amildir. Ancaq bu etiraf hökmən digər dəlil sübutlarla, şahid ifadələri, ekspertizə materialları və s. ilə möhkəmləndirilməlidir. Təbidir, indi meydi tapmaq tələb olunurdu. Zeynəbdən və qızlarından ayrılıqda ifadə alınıb yəqinlik əldə ediyəndən sonra ağır əməliyyata başlanılır. Budur, Mirişovların həyatında ekskavator işləyir. Canardan baxan elə bilərdi ki, tiklilik üçün bu növrlə qazırlar. Amma ekskavator üçün bir qadır yox, müstəntiq göstəriş verirdi. Qandaqdan iri traktor şini çıxarıldı. İçin tərəfində insan skeleti var idi. Skelet dərhal ekspertiziyə göndərildi, rəy alındı. Məlum oldu ki, skelet əhliman kişiyə məxsusdur gohumları əhliman kişinin meydanına, daha doğrusu, qalıqlarını el adəti ilə dəfn edədilər. Öldürüləndən düz 5 il sonra istintaq isə davam eliyirdi. Prokuror Adil Əskərovun müstəntiq Nəsrullah Mirzayevin səyləri nəticəsində düz 3 ay davam edən istintaq uğurla başa çatdırıldı. İş məhkəməyə göndərildi. Məhkəmədə Adil Əskərov həm də məhkəmədə dövlət ittihamını müdafiə edib yüksək səviyyədə. O vaxt bu işlə əlaqədar Respublika prokurorluğunda bir icmal məktubu da səyf etmirəmisə gəlmişdi. Bir nümunə və işi. Məhkəmə prosesində Zeynəb Əliyeva 11, Tahir Babayev 8, Samirə Mirishova 5, Ceyhun Qəzolov 3 il müddətinə azadlıqdan məhrum etmə cəzasına məhkum olundular. Bəli, Qur'an-Kərim'in 114 surasının 113-ü bağışlayan və mərhəmân Allahın adı ilə başlayır. Yəni Allah bağışlayandır. Allah o qədər böyükdür ki, bağışlaq və hər şeyi bağışlayır. Amma mənə belə gəlir ki, belə əməllər buna zina deyirlər. Allahın mərhəmət kitabında, mərhəmət vərəqində yoxdur. Diqqət etmişsinizsə, istintaqımızın əksər bölümlərində biz cinayətçilərin Hətta elə olur ki, qatillərin adlarını dəyişdiririk. Bu dəfəki sizin taqımız da istisna deyil. Bu işimizdə də hüquq mühafizə orqanlarında çalışanlardan başqa hamının adı, soyadı dəyişdirilib. Bunu ona görə eləyirik ki, məqsədimiz kimləri sıqnal obyektinə çevirmək deyil. Biz istəyirik baş verənlər bir də təkrarlanmasın. Ona görə də istintaqımız davam edir.